İsrail İranla əldə olunan razılaşmaya zərbə vuracaq işlərdən əl çəkməlidir. Xarici mətbuata istinadən verilən məlumata görə bunu İngiltərənin Xarici İşlər Naziri William Hagey bildirib. O, parlamentin aşağı palatasındakı çıxışı zamanı Cenevrədə İran ilə BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvü və Almanya arasında aparılan danışıqlar və əldə edilən razılaşma ilə bağlı məlumat verib. O, bildirib ki, İsrail daxil olmaqla dünyadakı bütün qüvvələr bu müqaviləyə zərbə gətirəcək addımlar atmaqdan vaz keçməlidir. Sitat, biz bu qüvvələri bütün vasitələrlə belə addımlardan uzaqlaşdıracaq və bundan sonra bu razılaşmanın arxasında dayanacaq. İranla razılaşmanın yaxın şərqdə təhlükəsizliyi təmin etmək və dünya daxilində nüvə silahlarının yayılmasının qarşısını almaq üçün atılan mühüm addım olduğunu dilə gətirən Hagey'nin sözlərinə görə razılaşma 6 ay müddətinə bağlanıb və orta qərarla yeniləniləcək. İranın 6 ay müddətində uranın zənginləşdirilməsi ilə bağlı gördüyü işləri 5%-ə qədər azaldacağını və buna görə də nüvə silahı istehsalına maniyyə törədəcəyini vurğulayan İngilis nazir İranın nüvə proqramı ilə əlaqədar Beynəlxalq Atom Enerjisi Təşkilatına da məlumat verəcəklərini vurğulayıb.